Bugün Türkiye Cumhuriyeti'nin kurucusu Mustafa Kemal Atatürk'ün anım günüdür. Onun vefatından 87 il ötür. Atatürk 1938-ci il noyabrın 10'unda İstanbul'da vefat edib. Qardaş Türkiyədə olduğu kimi bizim ölkəmizdə də bu böyük insanın xatirəsi anılır. Naxçıvanda Türkiyə xalqının böyük öndəri, ictimai-siyasi Mustafa Kemal Atatürk'ün xatirəsi anılıb. Atatürk'ün Naxçıvan şəhərində ucaldılan abidəsi ziyarət olunub, xatirəsi yad edilib. Anım mərasimində əvvəlcə böyük öndər Mustafa Kemal Atatürk'ün və iki qardaş ölkənin şəhidlərinin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Türkiyənin Naxçıvan Muxtar Respublikasındakı baş konsulu Asif Kaya abidə önünə çələng qoyub. Mərasimdə dövlət və hökumət nümayəndələri, Türkiyə Silahlı Qüvvələrinin Azərbaycan Respublikasındakı hərbi attaşe aparatının Naxçıvan Muxtar Respublikasındakı nümayəndəliyinin zabitləri, Türkiyəli iş adamları və qardaş ölkənin Naxçıvanda təhsil alan tələbələri abidə önünə gül dəstələri qoyub. Mustafa Kemal Atatürk'ün xatirəsinə ehtiramlarını bildiriblər. Türkiyənin Naxçıvandakı baş konsulluğunda davam edən anım tədbirində Azərbaycan və Türkiyə Respublikalarının dövlət himnləri səsləndirilib. Sonra Mustafa Kemal Atatürk'lə bağlı video çarx nümayiş etdirilib. Tədbir çıxışlarla davam edib. Qeyd edək ki, bugün Atatürk'ün vefatından 87 il ötür. Türkiyə Qurtuluş Savaşının hərbi və siyasi lideri, Türkiyə Cumhuriyetinin qurucusu Mustafa Kemal Atatürk 1881-ci il Salonikidə dünyaya gəlib. O 1923-cü ildən 1938-ci ilədək ölkəyə rəhbərlik edib və Türkiyə Cumhuriyetinin ilk prezidenti olub. Atatürk 1-ci Dünya müharibəsi əsnasında Osmanlı ordusunda xidmət edib. Çanaqqala cəbhəsindəki döyüşlərdə fərqləndiyinə görə polkovnik, Sinaf-Ələstin cəbhəsində isə İldırım orduları generallığına layiq görülüb. Atatürk Osmanlı İmperiyasının yerində qurulan Türkiyə Cumhuriyetinin müasir və sekulyar bir milli dövləti çevirmək üçün siyasi, iqtisadi, ictimai və mədəni islahatlar aparıb. Onun liderliyi altında minlərlə yeni məktəb inşa edilib. İbtidai təhsil pulsuz və zəruri hala gətirilib. Qadınlara qarşı hüquq bərabərsizliyini aradan qaldırıb. Kəndlilərin ağır vergilərini azaldıb. 1938-ci ildə vəfatına qədər 4 dəfə Türkiyə prezidenti seçilən Atatürk ölkəsində bu vəzifəni ən uzun müddətə icra edən siyasi lider olub. Atatürk'ün fəaliyyəti tarixdə oynadığı əhəmiyyətli roluna görə bir çox yazar və tarixçi tərəfindən araşdırılıb və haqqında 379 əsər yazılıb. Hər il Türkiyədə və xaricdə Atatürk sevərlər onu hökumət və hörmət və ehtiramla yad eləyirlər. Atatürk'ü yad etmək üçün dövlət, hökumət rəsmiləri, deputatlar, siyasi partiyaların liderləri, ictimaiyyətin nümayəndələri anıt qəbri ziyarət eləyirlər.